Buradan ev alırsan, 2 il sonra 2 qat qiymətinə satırsan. Və yaxud da buradan ev alırsan, öz ailənlə ömür boyu yaşayırsan. Bu haradır dostlar? Saray MTK yaşayış kompleksi. Mən daha doğrusu bura Saray şəhərciyi deyəm. Burada hər cürə iaşə obyekti var. Məktəb, bağça, uşaq bağçası, əyləncə parkı, 2 dənə Araz market, 2 dənə aptek, 150 qəpik moyka, yanacaq doldurma məntəqəsi, və daha nələr, nələr. Də burada qiymət niyə artacaq? Gəlin o barədə məlumat verim. Çünki burada düz Saray MTK-nın yanında Azərbaycan Dəmir Yolları yeni bir stansiya. Bu Saray stansiyasından da qatara oturub birbaşa 28 maya Koroğlu stansiyasına, bütün stansiyalara rahat şəkildə gedə bilərsən. 10 dəqiqəlik yol dənizə deyər. Oturursan maşına, yaxşı sürsən 7 dəqiqə dəniz. Dənizə yaxın, Bakıya yaxın, qatara yaxın. Yəni burada yaşamamaq üçün bir səbəb mən tanımıram. Əlaqə üçün nömrəni videonun üstündə yazırım. Kredit şərtləri var, ilkin ödəniş aşağı qiymətə, nağd qiymətə, taxtlavan evlər, nə desəz hamısı o nömrə ilə əlaqə saxlayıb əldə edə bilərsiniz.